İran bizim qonşu ölkəmiz, ona görə çox ciddi izləyirik. İxtişaşlar hər gün artıq yüzlərlə şəhərləri bürür. Bəzi siyasi şərhçilər ehtimal edirlər ki, bu artıq hərbi, siyasi çevrilişlərə çevrilə bilər. Sizin şərhiniz necədir? Nə baş verir bu ölkədə? Nələr baş verə bilər? Bu sualı ətraflı təhlil etmək üçün iki cümlə ilə ən azı bu hadisələrin səbəblərinə, ciddi səbəblərinə diqqət yetirmək lazım olar. Bizim tamaşaçılar da bilsinlər ki, İranda teokratik rejim hökm sürür. Yəni, bütün hakimiyyət ali dini liderin əlində cəmləşir. Hətta diqqət yetirin, prezidentdə, bütün nazirlərdə, bütün icra strukturları da ali dini liderin qarşısına yalnız bir əyalətin qubernatoru kimi çıxış edir. Və onlar faktiki olaraq bütün yəni iqtisadi, sosial məsələlərlə məşğuldur. Faktiki olaraq din xadimləri, din qurumları yuxarıdan aşağıya qədər birbaşa insanların gündəlik həyatına nəzarət mexanizminə çevriliblər. Yəni insanların davamlı olaraq yəni bu din qaydalarına riayət etməsinə öz üzərlərində vətəndaşların hiss etdirirlər. Bu mənada 21-ci əsrdə sözsüz ki, bu çox ciddi problem yaradır. Yəni internet əsridir, bütün dünya ilə qovuşmaq məsələsidir və bu mənada da xeyli belə deyək də daxili insan haqlarına bağlı olan problemlər üzə çıxır. Eyni zamanda son illər biz müşahidə edirik ki, İranda ciddi sosial-iqtisadi problemlər var. Eyni zamanda biz nəzərə almalıyıq ki, milli problem var. Siz diqqət yetirin, haradasa heç 100 min civarında erməni əhalisi İranda olar ya olmaz, amma erməni əhalisinin məktəbləri var erməni dilində. 35-40 milyon Azərbaycan türkünün ana dilində məktəbi yoxdur, ödənişsiz. Yalnız bir neçə il bundan əvvəl belə bir qərar qəbul olunmuşdu ki, məktəblərdə Azərbaycan türkçəsi dərs kimi tədris edilsin. O da hələ tam oturuşmayıb. Yəni 35-40 milyon bu demək ki, 83 milyon İran əhalisinin az qala yarı hissəsidir. Yəni nəzərə alsaq ki, orada hələ üstəlik bir 10 milyon da Kürd əhalisi yaşayır. Ona görə ciddi milli problem var. Və son hadisələrdə birbaşa gənclərin öz haqları uğrunda mübarizə ilə başladı. Yəni bu hicab məsələsi və sonra da gənclər buna qoşuldu, sonra milli kəsim buna qoşuldu. Deməli Kürd əyalətlərindən olan əhali də bu məsələyə qoşuldu və İran rəhbərliyi faktiki olaraq diqqəti yayındırmaq üçün Şimali Azərbaycan Respublikası istiqamətinə fikri yayındırmaq üçün bir hərbi təlim də hətta düşündü və yeri gəlmişdə eyni paralel olaraq bu gündə Şimali İraqda yerləşən müəyyən deməli terrorist qrupların düşərgələrinə zərbələr də endirir. Yəni demək istəyirəm ki, həm də bu addımlarla fikri yayındırır. Bu səbəblər sırasında sözsüz ki, yəni sanksiyalar uzun müddətli tətbiq edilir İrana qarşı və ona görə də həqiqətən dözülməz bir vəziyyətdir. Artıq 17 gündür bu ixtişaşlar davam edir və səngimək bilmir. Sadəcə olaraq bir neçə gün bir belə deyək də bu proseslərin hərarəti bir qədər aşağı düşdü, amma yenidən davam edir. Və son dövrlərdə tələbələrin bu prosesə qoşulması, Tehran Texnoloji İnstitutunun tələbələri də birbaşa deməli universitetdə qapıları bağladılar, çıxmadılar və onlara qarşı güc tətbiq olundu. Xeyli tələbələr demək həbs edildi, qətlə yetirildi və son məlumatlara görə müxtəlif rəqəmlər var. Son məlumatlara görə təxminən 130 nəfər bu ixtişaşlarda deməli həyatlarını itiriblər. Bu mənada çox ciddi proseslər baş verir. Amma bu proseslərin bir zəif cəhəti var. Bu prosesləri hər hansı bir siyasi qüvvə, siyasi mərkəz rəhbərlik etmir və bunu mütəşəkkil formada bir istiqamətə, yəni müəyyən bir
məqsəd yönlü xəttə yürütmürlər. Mümkün deyil, hə. Bu mənada pərəkəndəlik özünü göstərir və amma etiraz artır. Sözsüz ki, 83 milyonluq İran əhalisi üçün bu çıxışların miqyası, yəni kütləvilik baxımından həlledici deyil. Amma son dərəcədə ciddi bir belə hərəkatdır. Çünki faktiki olaraq son illər İran ərazisində bu tipli çıxışlar olmamışdı. Və nəzərə alsaq ki, bu çıxışların önündə gənclər gedir. Bu çıxışların önündə bir çox şəhərlərdə deməli, kiçik də olsa müəyyən təşkilatlar gedir. Bu demək ki, İran ciddi ya seçim qarşısında da müəyyən islahatlara ehtiyac olacaq. Yaxud da ki, mən düşünürəm ki, İran teokratik rejimi çatmayacaq. Səbir müəllim, sizə sualımız olacaq. Çünki bizi düşündürən, maraqlandıran suallar həddindən artıq çoxdur. Amma bugün Cəbrayıl şəhərinin də azad olunması gündür və biz istəyərdik ki, Cəbrayıldan bağlantı yaradaq. Son məlumatları da oradan da alaq. Daha sonra sizinlə yenidən davam edəcəyik. Və Faiq Kərimoğlu hazırda Şükürbəylidədir. İstəyərdik ki, elə oradan canlı bağlantımız olsun. Faiq, bir daha salam. Salam, Faiq. Bir daha hər vaxtınız xeyir olsun. Mən də sizləri salamlayıram. Bəli, qeyd etdiyin kimi Şükürbəyli kəndi oktyabrın 4-ü 2020-ci ildə məhz Azərbaycanın əks hücum əməliyyatlarında işğaldan azad olunan kəndlərdən biridir. Bugün 8 kənd, eləcə də Cəbrayıl şəhəri işğaldan azad olunubdur və biz bugün Şükürbəyli kəndindən də bu canlı yayımı reallaşdırılıq. Şükürbəyli kəndinə baxsaq, biz təbii ki, buradakı dağıntıları ilk öncə vurğulamalıyıq. Dağıntılar evlər, məktəblər, klublar, mədəniyyət məsələləri demək olar ki, hər biri dağıntıya məruz qalıb və artıq Şükürbəyli kəndini biz başqa cür ifadə edə bilmirik. Amma 93-cü ilə baxsaq, yəni işğaldan əvvəlki illərdə Şükürbəyli kəndində əkinçilik inkişaf etmiş. Eyni zamanda bu kənddə ticarət inkişaf eləyib və gübrə anbarları, tikinti və iaşə təşkilatları da olub. Və eyni zamanda onu xüsusi qeyd etmək istəyirəm ki, Şükürbəyli kəndi, eləcə də Cəbrayılın bir neçə kəndi məhz üzümçülük bağları ilə məşhur olmuşdu. Amma indi onlardan demək olar ki, heç bir əsər əlamət qalmayıb. Və bizim olduğumuz yerlər də təbii ki, hələ minalardan tam təmizlənməyib. Bunu xüsusi olaraq qeyd etmək istəyirəm, tamaşaçılarımızın diqqətinə çatdırmaq istəyirəm. Minalardan söz düşmüşkən bir mina təmizləmə agentliyinin statistik məlumatlarını da çatdırmaq istəyərdim. Deməli, 2020-ci il 10 noyabr tarixindən etibarən Qarabağ bölgəsində, yəni Qarabağ həm Qarabağ həm də Şərqi Zəngəzur, elə Cəbrayılın da daxildir bu statistikaya. Nə qədər minalar aşkarlanıb bunları sadalamaq istəyərdim. Minalar təbii ki, təhlükə saçmağa davam eləyir. Hər gün biz minalarla bağlı yeni xəbərləri tamaşaçılarımızdan paylaşırıq və statistikada belədir. ANAMA-nın statistikasıdır bu, yəni Mina Təmizləmə Agentliyinin statistikasıdır bu. Tamaşaçılarımız bunu diqqətə alsınlar, çünki digər dövlət qurumları, məsələn Fövqəladə Hallar Nazirliyi və digər dövlət qurumları da mina təmizləmə işlərinə məşğuldur. Biz Mina Təmizləmə Agentliyinin statistikasını paylaşacağıq canlı yayımda. Deməli, 22905 hektar ərazi Mina Təmizləmə Agentliyi tərəfindən məhz minalardan təmizlənib. Həmin təmizləmə əməliyyatlarında, axtarış əməliyyatlarında həm piyada əleyhinə, həm də tank əleyhinə minalar aşkarlanıb və eyni zamanda partlamamış hərbi sursatlar da aşkarlanıb. Minaların sayını deyim, 13638 piyada əleyhinə mina aşkarlanıb və tank əleyhinə minaların sayı biraz azdır. 6911 tank əleyhinə mina aşkarlanıb bu ərazilərdə və təbii ki, həmin o aşkarlanan minalar da zərərsizləşdirilib. Və partlamamış hərbi sursatlar da biraz diqqət çəkir. Partlamamış hərbi sursatların sayı daha doğrusu diqqət çəkir. 18998, yəni 19000-ə yaxın partlamamış hərbi sursat da bu bölgələrdən, Qarabağ bölgəsindən, eləcə də Şərqi Zəngəzur bölgəsindən tapılıb və həmin o həm partlamamış hərbi sursatlar, həm də minalar aşkarlanaraq zərərsizləşdirilir və bu yerlərin də hələ tam olaraq minalardan təmizlənmədiyini xüsusi olaraq vurğulamaq istəyirəm. Canlı yayımlarımız davam edəcək. Növbəti canlı yayımlarda çalışacağım ki, digər kəndlərdən də xəbər verək, oradakı vəziyyəti də göstərək və ən əsası burada gedən quruculuq işlərində növbəti canlı yayıma planlaşdırmışıq. Bizdən hələlik bu qədər.
Şükrümüzü bildirir Fahit, minnettarıq sənə. Səbir müəllim, sizinlə devam edək və İrandakı proseslərdən danışırıq və elə bu gecə saatlarında Birləşmiş Ştatlardan da bir reaksiya gəlib. Qeyd olunub ki, İrana qarşı müxtəlif sanksiyalar tətbiq ediləcək. Bundan qabaq Avropa İttifaqından da eyni reaksiya gəlmişdi. Kanada da bu məsələni müzakirə edir. Bütün hallarda Qərbin böyük bir təzyiqi var hazırda İrana qarşı. Bu prosesləri necə apara bilər? Yəni proseslərə hansı təsirləri ola bilər? Xüsusilə də tətbiq edilən müxtəlif sanksiyaların. Nəzərə alsaq ki, İranda ciddi iqtisadi, sosial problemlər mövcuddur və Avropa İttifaqı indiyənədək yumşaq davranırdı bəzi hallarda. Hətta bu nüvə danışıqlarında da bir qədər yumşaq mövqe tuturdu. Nəinki də ki, Amerika Birləşmiş Ştatları. Bu faktorları nəzərə alsaq, mən düşünürəm ki, Avropa İttifaqının bir sıra üzvləri ciddi ölkələr, o cümlədən Almanya da var, orada Fransa da var, Danimarka da var, başqa ölkələr də birbaşa İrana qarşı sanksiyaların tətbiq edilməsi məsələsi və xüsusilə vurğulurlar ki, insan haqlarına qarşı çıxışlarda qəddarlıq göstərildiyinə görə İrana qarşı bu tipli addımlar atılır. Yəni demək istəyirəm ki, Amerika Birləşmiş Ştatları da bu günlərdə artıq anons verdi ki, belə qərar qəbul edəcək. Əlavə olaraq bu da onu göstərir ki, İrana qarşı ciddi təzyiq var. Və siz tamamilə doğru buyurursunuz ki, bunun gələcəyi, mən düşünürəm ki, nəzərə alsaq ki, artıq bu çıxışlar bir növ milli azadlıq hərəkatına çevrilməkdədir. Çünki Təbriz faktiki olaraq ayaqdadır, Kürt bölgəsi ayaqdadır və bu faktorlara nəzərə alsaq, mən düşünürəm ki, bu çıxışlar uzun müddət hələ davam edəcək və gələcəyi heç də yaxşı görünmür. İstəyir, elə Türkiyədən siyasi şəxsi Koray Şərbəsi ilə bağlantı eləyək, Sabir bəylə birlikdə müzakirəmiz aparaq. Koray bəy, salamlayırıq sizi AR24 kanalına. Hər vaxtınız xeyir olsun. Təşəkkür edirəm, hayırlı sabahla. Mən də sizləri və seyircilərimizi selamlıyorum. Koray bəy, elə Türkiyə mətbuatına xüsusilə diqqət yetirsək, hal-hazırda İranda baş verən proseslərdə daha çox Kürt vətəndaşları aktivdirlər və hesab olunur ki, bu gələcəkdə onların yeni bir dövlət, yeni bir qruplaşma, yeni bir hərbi sistem yaratmaları ehtimalları da var. Bu baş verərsə və yaxud da ki, bunun baş vermə ehtimalı necədir və İranda baş verən proseslərə Türkiyənin münasibəti? Şimdi tabi İranda yakın bir zamanda yani yaklaşık da 15 günden beri çok büyük bir siyasi kaos var. Ama bu yeni bir şey değil. İran uzun bir süredir zaten gerçekten hem ekonomik olarak, iktisadi olarak hem de sosyal olarak zaten sıkıntılı. 2008-2009'dan beri İran'da ciddi itirazlar var, gösteriler var. Malumdur ki 2019 yılında 1500 kişinin ölümüyle sonuçlanan büyük halk hareketleri var. Maalesef İran rejimi, yani bu Molla rejimi, İran halkına bu noktada nefes aldırmıyor. Bu itirazlar sürekli hale geliyor ama görüyoruz ki her geçen sene itirazlar daha radikal bir hale geliyor. Rejime karşı daha sesler yükseliyor. İran ciddi bir ekonomik sıkıntı içerisinde, iktisadi olarak nefes alamaz bir halde. Ve dünyadaki bu yaptırımlar, yani ambargolarla artık İran yönetimi, İran rejimi bunu sürdüremiyor. Şimdi İran dediğimiz bir kutu. Yani bir ülke, ama bu ülke çok farklı parçalardan oluşuyor ki bunun, bu parçaların en büyüğü de tabii ki İran'daki Türk kardeşlerimiz, Güney Azerbaycan'da Tebriz merkezi olmak üzere. Farklı gruplar artık hem iktisadi sıkıntı hem de bu rejimin getirdiği baskıyla birlikte insan hakları olsun, siyasi baskılar olsun artık gün be gün kendilerini bu itirazlarını yükseltiyorlar. Şimdi fakat burada bir durum var, bir hal var. Rejim, İran rejimi bu halk hareketlerini, bu itirazları görmezden geliyor ama artık sokaklara taştığı için, üniversitelere sıçradığı için, ki üniversitelere, yani yüksek okullara sıçraması çok önemlidir. Tahran'da Şerif Üniversitesi'nde neler olduğunu gördük. Makinalı tüfeklerle hatta öğrencilerin kampüslerini taradılar. Daha sonra Tahran halkı da indi.
muhasara etti, kurtardı. Fakat İran rejimi bu işin içinden çıkamayacağını anladığı için olaya bir şey yapıyor. Özellikle bu itirazları bir etnik savaş, yani Tebriz'de milisler var diyerek bu işi bir Türk-Fars çatışmasına getirmeye çalışıyor. Kürt bölgesi ayakta, Kürt bölgesine karşı bir hareket var. Özellikle Belucistan bölgesinde çok daha şiddetli davranıyor. İran kapalı olduğu için buradaki haberler çok az yayılabiliyor. Belucistan'da itirazlar daha şiddetli ve daha büyük silah kullanılıyor. Şimdi olayın içerisinde besiciler var ve bunlar halka terör uyguluyorlar. Ama gel gelelim, biraz daha devrim muhafızları da işin içine girdiği zaman bu siyasi kaos artacak. Şimdi Türkiye'de şöyle bir kaygı var. Türkiye ihtiyatlı davranıyor. Oradaki Türk kardeşlerimizin durumundan kaygılanmakla, endişe etmekle birlikte Türkiye'nin acaba ki Türkiye'nin bölgedeki en önemli dikkat ettiği husus istikrardır. Çünkü Suriye'deki istikrarsızlığın bölgeye ve Türkiye'ye ne büyük acılar getirdiğini, ne büyük faturalar getirdiğini Türkiye gördü. O yüzden ihtiyatlı davranıyor. Ama bir yandan da İran'daki olayları çok yakından gözlüyor. En büyük sıkıntı nedir? Eğer İran'da bir kaos devam eder ki edecek, parçalanırsa yeni bir göç dalgası gelebilir mi? İkincisi, burada parçalandığı zaman küçük devletler ortaya çıkarsa buradaki kaos bölgeyi nasıl etkiler? Bu noktada İran'daki olayların en yakından ilgilendirdiği iki ülke var. Birisi Türkiye, birisi de tabii ki Azerbaycan. Çünkü çok açık söylüyorum, Türkiye ve Azerbaycan son dönemde ittifaklarıyla, birlikte hareket etmeleriyle değil bölgede, bütün dünyada istikrarın iki temsilcisi oldu. O yüzden Türkiye ve Azerbaycan'ın hareketleri bölgedeki istikrarın bir sigortasıdır. Kaygılar, tabii kaygılar bununla yani. Çünkü Türkiye ve Azerbaycan devlet aklıyla, dünya barışıyla ama kendi haklarını da savunarak ilerliyor. Karabağ'ın azatlığında bunu gördük. Uluslararası hukuka saygı duydu ama kendi egemenlik topraklarını da savundu. O yüzden Türkiye'deki, mesela Türkiye matbuatında özellikle bu insan hakları olarak alınıyor. Yani Mahsa Amini'nin öldürülmesi, İran'daki başta kadınlar olmak üzere gençlerin hakları, rejimin insanların insan haklarına hiç aman vermemesi, nefes aldırmaması Türkiye'de birinci olarak budur. Toplumda, kamuoyunda, sosyal hayatta İran'a çok büyük tepki var. İkincisi, İran'daki Türklerle ilgili endişeleniyor. Çünkü bakmayın, son dönemlerde Türkiye'de İran'da yaşayan Türklere karşı çok ciddi bir duyarlılık, bir hassasiyet oluştu. O yüzden herkes artık Tebriz'in, İran'daki Türklerin varlığından Türk kamuoyu haberdar ve sosyal medya üzerinden bunu takip ediyor, görüntüler paylaşılıyor. Ama üçüncüsü, devlet aklına gelirsek, toplumun hassasiyeti kadar devlet yavaş ilerliyor. Çünkü devletlerin farklı bir aklı vardır ve Türkiye'nin birinci maddesi istikrardır. Çok yakından gözlüyor ama dediğim gibi şu an için gözlüyor. Çok büyük bir tepki vermedi. İnsan hakları ile ilgili tepki verdi. Çünkü Türkiye'nin birinci istikrar, ikinci orada yaşayan Türklerdir. Çok sağ olun. Genel olarak bildiriyor. Təşəkkürümüzü bildiririk və Səbir müəllim, sizinlə davam etmək istərdik. Çünki elə ekspertimiz də vurguladı ki, İranda baş verəcək və yaxud da baş verən proseslər birbaşa regionda Azərbaycana və Türkiyəyə təsir göstərə bilər. Ölkəmiz üçün hansı təsirləri ola bilər? İstəyərdim ki, sizdən eşitək. İran həddən artıq narahatdır. O mənada ki, Azərbaycanı həmişə zəif qonşu kimi görməyə çalışıb, amma Azərbaycanın vətən müharibəsində qələbəsi, öz torpaqları üzərində suverenliyi bərpa etməsi, eyni zamanda Azərbaycan ordusunun belə bir yüksək səviyyəli əməliyyatların keçirilməsi İranı həddən artıq narahat edir. İkinci bir məsələ diqqət yetirmək istəyərdim ki, İran Türkiyənin bu bölgədə və Orta Asiya istiqamətində güclənməsini, nüfuz sahibi olmasını İranı çox narahat edir.
Eyni zamanda İran Şuşa bəyannaməsindən və Şuşa bəyannaməsinin maddələrindən həddən artıq narazıdır. Rahatlıq vermir. Eyni zamanda İran həmişə Naxçıvandan İqdır ərazisi o keçidi həmişə Türk qapısı adlandırır. Bu da təbiidir. Bundan çox narahatdır. O mənada İran Azərbaycanın güclənməsindən həddən artıq narahatdır və müxtəlif vasitələrlə bu proseslərə təsir etməyə çalışır. Bununla əlaqədar olaraq İranın həm də bir ciddi problemi var. Bu problemlər haqqında təsirlər olsun, xarici informasiya vasitələri daha çox yazırlar. İran Xankəndi rejiminə, qondarma rejimə dəstək verməklə və bu 132 kilometr sərhəd bölgəsini faktiki olaraq belə nəzarətçi olduğundan istifadə etməklə külli miqdarda narkotik vasitələr dünya bazarına, qara bazara çıxardırdı. Və bunun da səbəbi ondan ibarətdir ki, İran rejimi istər Livanda, istər Suriyada, istər Yəməndə, başqa yerlərdə müəyyən qruplaşmaları maliyyələşdirməli idi və bunu dövlət büdcəsindən edə bilmirdi. Ona görə də kənar maliyyə vəsaitləri axtarırdı. Yəni, sual oluna bilər ki, necə ola bilir ki, bu dərəcədə, yəni, bəzən olur ki, bu narkokuryerlər hətta yarım milyardlıq belə Qarabazarda qiymətləri nəzərə salsaq, bu həcmdə narkotik vasitələr bu 132 kilometr ərazidən keçirirlər və bunlarla tutulurdular. Necə ola bilər ki, sərhədən öbürsü üzündə, yəni İran tərəfdə bütün bunlar hamısı belə rahatçılıqla keçirdi. Yəni demək istəyirəm ki, İranın bu məsələdə çox ciddi problemləri yaranıb, çünki o ərazilər artıq Azərbaycan ordusunun, Azərbaycanın nəzarətində olduğu üçün bütün bu kanallar kifayət qədər ilə kəsilmiş olur. Son dövlər məlumatlar gəlir ki, Ermənistan ərazisindən, Meğri ərazisindən İran yəni bu addımları atmağa çalışır. Yəni demək istəyirəm, İran kifayət qədər Azərbaycanla indiki vəziyyətdə həddən artıq narahatdır və nəzərə alsaq ki, həm də Azərbaycanın İsrail dövləti ilə əməkdaşlığı, dostluğu və vətən müharibəsi dövründə İsrail dövlətinin Azərbaycana hər tərəfi dəstək verməsi sözsüz ki, bu İranı narahat edir.